Haber verdiğimiz gibi Robert Prasinecki futbol üzere milli komandamızdan ayrılıp son günler ülkenin esas müzakere mevzusu olan Milli'nin yeni baş meşgisi meselesine Kanal 13 olarak yer vermek kararına geldik. Belki birçok mütexəssislər bu posta yerli meşgisi təyin edilmesini istese de bazı futbolcular harici meşgisi tərəfdarı olduqlarını bildiriblər. Mesela barədə Kanal 13'e açıklama veren hazırda Gürcistan klubunda çalışan Adil Mahmudov bunları deyib. Ben onu demek istərdim ki, Prasnitski Azərbaycan futboluna ne verdi sualı var. Prasnitski Azərbaycan futboluna gələndə ilk öncə inadlı bir, inamlı bir komanda yarattı və müəyyən xallar yığmağa başladı. Və qrupda demək olar ki, bir neçə müddət üçlükdə yer mövqe tutdu Azərbaycan milli komandası və daha sonradan isə məğlubiyyətlər seriyası başladı və xal etkisi yarandı. Bu zamanda komandanı tərk etdi. Az bir müddətdə nə verdi deyəndə, nə itirdik, nə qazandıq deyəndə ki, yəni heç bir nə qazanmadıq, nə də itirmədik. Sadəcə olaraq müəyyən bir miqdarda demək olar ki, maliyyə vəsaiti xərc olundu. Təklifim onlardır ki, Azərbaycan milli komandasında yerli mütəxəssis Azərbaycan məşqçisi işləsin. Ona görə ki, taktikadan o vaxt danışa bilərik ki, milli komandada 8-9 nəfər legioner oynayır və o zaman xarici məşqçiyə, legioner məşqçiyə müraciət etmiyorlar. Hal-hazırki gün millidə Azərbaycan məşqçi olmalıdır, bu daha yaxşı olardı.